Donbas'da gerginliği baş verib, bir separatçı öldürülüb. Ukrayna hərbçilərinin hücumu nəticəsində Qondarma Lugansk Xalq Respublikasının bir silahlısı öldürülüb. Kütləvi informasiya vasitələrinə istinadla xəbər veririk ki, bu barədə separatçı qurumun yaydığı məlumatda bildirilib. Ukrayna Silahlı Qüvvələrinin 128-ci əlahiddə Dağ Hücum Briqadasının 15-ci taborunun hərbçiləri mövqeyimizə hücum edib. Hücum nəticəsində bir hərbçimiz ölüb, deyə separatçıların məlumatında bildirilir. Qeyd edək ki, Donetskdə uzun müddətdir Ukrayna ordusu ilə Rusiyanın dəstəklədiyi separatçılar arasında toqquşma baş verib. Vəziyyət isə son dərəcə gərginləşib və döyüşlər gedir.